Gündəlik müraciət edən insanlar arasında daha çox suallar bu barədə olur. Daha çox bununla müraciət edirlər ki, bəs həkim biz cinsi infeksiyanı müalicə elətdirmişik, amma təkrar analiz verəndə və yaxud bir yenidən infeksiya aşkar olunubdur. Yenə infeksiya qalıb, sağalmayıb, amma yaxşı dərmanlar içmişik, yaxşı kurslar eləmişik, amma sağalma baş verməyib. Bu sağalmanın baş verməməsinin səbəbləri nədir? Nəyə görə cinsi infeksiyalar aparılan müalicələrə baxır? Hətta məndə insanlar olub ki, 5 il ərzində Salyandan bir qardaş var idi. 5 il ərzində bunlar müalicə almışdılar. Müxtəlif həkimlərdə, özü də yoldaşı da, yəni dəhşət dərəcədə müalicələr almışdılar, yəni sağala bilməmişdilər. Yəni tam infeksiyalar getməmişdi. İnfeksiya da çox idi, amma tam getməmişdi. Və biz onu belə tərifləmək kimi çıxmasın, hər ikisini tərtəmiz müalicə elədik, necə lazımdır, qaydası ilə və bunu xüsusi qeyd edeyim və zəmanətlə müalicə edirik bu məsələləri və indi burada baş verən səbəblərə gətirib çıxardıram ki, hansı səbəblər infeksiyanı tam sağalmağa qoymur. Birincisi, ən başlanğıcda nədir? Analizlərin düzgün götürülməməsi. Analizlər əksər hallarda insanlar, nə bilim, ya qorxu ilə əlaqədar, ya tibbi personalın tənbəlliyi ilə əlaqədar, yaxma və sıyırıntıdan deyil, silikdən götürülür analiz. Yəni, silikdən götürülən analizlər dəqiq olmur. Nəyə görə? Çünki bu canlı parazit, mikrob, bu silik kanalının divarında yaşayır. Yəni, onun siliyə düşmə ehtimalı, belə deyək də, çox azdır. Ola bilər o siliyə düşsün, ola bilər düşməsin. O canlı hüceyrənin içində yaşayır. Məsələn, xlamidiyadır, mikoplazmadır, ureoplazmadır, belə canlılar var. Bunlar yarı virus, yarı bakteriya quruluşuna malikdirlər, çox aqressivdirlər. Ana bətnində uşağı öldürə bilirlər, sonra cinsi zəiflik yarada bilirlər, toxumu məhv edə bilirlər. Yəni, bunlar ağır infeksiyalardır və bunlar mürəkkəb quruluşa malikdir və hüceyrənin nüvəsində yaşayırlar. İnsan hüceyrəsinin nüvəsində